Hər vaxtınız xeyir dostlar. Bugün Qərb Xəbər TV-nin efirində yenidən sizinləyik. Studiyamızın qonaqları var. Bildiyiniz kimi iyun ayının 4-də filosof, görkəmli alim Asif Əfəndiyevin, Asif Atanın anım günüdür. Bu münasibətlə Asif Ata Ocağının bir qrup üzvləri, könüllüləri Qazax Vakstafa bölgəsində idilər. O cümlədən onlardan bugün iki nəfərli biz studiyamıza dəvət etmişik. Soylu bəy Atalı və Günev bəy Atalı. Hər işiniz xoş gəlmişsiniz. Təşəkkür edirəm. Sağ olun. Soylu bəy, söhbətimizə mən istərdim ki, məhz bu Asif Ata və onun görüşləri barədə, ümumiyyətlə Asif Ata barədə müfəssəl bizim seyircilərimizə bir məlumat verərdiniz və onun ümumiyyətlə fəlsəfi görüşləri, milli görüşləri nədən ibarətdir və siz bugün Asif Atanın belə deyək, ölümündən sonra onun izində gedənlər, onun tərəfdarları cəmiyyətimizə nə sunurlar, nəyi təbliğ edirlər, nəyi çatdırmaq istəyirlər. Mən də istərdim ki, bizim Qərb Xəbər dinləyicilərimizə bu barədə bir məlumat verəsiniz. Hər kəsə salamlayıram, hər kəsə axşamda, hər halda günün bu çağında axşamınız xeyir deyirəm. Eyni halda bizim gəlişimizlə bağlı sizin də bizi bura çağırmağınız yerinə düşüb, çox önəmli bir an kimi dəyərləndirirəm və sizə buna görə dərin sayğılarımı ifadə edirəm. Asif Ata haqqında söz yox ki, Azərbaycanda, eləcə də Azərbaycandan qıraqda çox böyük bilgilər axıb. İstər Türkiyədə, Rusiyada, Avropada, Güney Azərbaycanda, həm də təkcə Asif Atanın elə belə deyim ki, imzası məsələsi deyil. Bu, onun arxasında güclü Asif Atanın istəkləri, hədəfləri dayanır. Və bu hədəflər izlənilir, öyrənilir, bilinir, söz yox. Eyni halda Azərbaycanda da biz bu işlərin daha da genişlənməsi üçün, daha da qabağa getməsi üçün çabalar göstəririk, çalışırıq. Nəyə görə? Çünki Asif Ata sadəcə bir alim deyil, sadəcə bir filosof deyil. O milli yön yaradan, milli yön yaradan və bunu insanlarımızın həyat ölçüsünə çevirməyə çalışan bir sistem oluşturub. Milli, əslində milli özünü qoruma sistemi. O özü bu qənaətə illər öncə gəlib. Oxucular, dinləyicilərimizə, izləyicilərimizə bəllidir. Asif Ata Moskvada Qorki adına ədəbiyyat müəllimliyini bitirib. Elə Azərbaycanda ilk çalışmalarına da ədəbiyyat tənqidçisi kimi başlayıb. Ancaq ədəbiyyat Asif Atanı qane eləmir. Yəni, ədəbiyyat böyük söhbətdir, ya gözəl söhbət. Ancaq Asif Atanın hədəfləri, istəkləri sırf ədəbiyyat yönü ilə, ədəbiyyat xətti ilə yeriyə bilməzdi. Ona görə o, hələ Moskvada olarkən düşünürdü ki, nə etməli, Azərbaycana qayıtmalı və Azərbaycanda nələr yaratmalı. Bu deyirdi, Azərbaycanda yeni insan yaratmaq gərək, yeni fəlsəfə yaratmaq gərəkdir, yeni inam yaratmaq gərəkdir, yeni yön yaratmaq gərəkdir. Bu yenilik əslində Azərbaycanın min illər qədimliyindən süzülüb gələn həqiqətlərin üzərində gəlişmiş bir yön olur. Yəni, əslində, yenilik dediyimiz nə varsa, ailə Asif Ataya qədər də heç bir yenilik, mütləq bir yenilik deyil. O yeniliklər özündən öncəki ənənələrin üzərində gəlişmiş yeniliklər olur. Bu da qaçılmazdır. Asif Atada da belə bir durum yaranır. Üzrəm, bu inanc sistemində yeniliyiydi, yoxsa milli düşüncə tərzində yeniliyiydi və yaxud da milli kimliyimizə baxışda mı yenilikdi, dini kimliyimizə baxışda mı yenilikdi? Ümumiyyətlə, nə barədə yeniliyiydi? Yəni? Bu elə dedi, adını şəhidlərinizin hər biri üzərində yenilikdi. Nə görə yenilikdi? Asif Ata hələ Moskvada təhsil alıb qayıdandan sonra onun belə bir arzusu var idi ki, biz özümüzün milli dövlətimizi yaratmalıyıq. Və özümüz istədiyimiz kimi onu yönətməli, istədiyimiz kimi
xalqımızın öz milli kökləri üzərində yenidən təşəkkül tapmasını biz formalaşdırmalıyıq, bunu şəkilləndirməliyik. Ancaq bu, bunu nə vaxt edir? Bu, Sovetlər dönəmində bu belə bir qərara gəlmişdir. Özü cavanıdır, filan, hələ axtarışları var idi, konkret olaraq bir yekun qərarlara gələ verməmişdi. Ancaq o nə elədi? Gördü ki, o milli istəklərini dilə gətirəndən sonra güclü təqibləri başlayır. Sovet detikası tərəfindən güclü təqiblər başlayır. Təqiblər başlayandan sonra bunun ətrafında olan insanlar da bu ya başqa səbəbdən çəkinirlər, neynirlər? Demək olar ki, dağılışırlar. Bu qalır o vaxtlar tək. Bu istəkləri ilə tək qalır. Və onda deyir ki, düşündük, daşındıq, ocaqlaşma yolu tutduq. Belə bir ifadəsi də vardı. Nə idi ocağın mahiyyəti? Deməli, belə bir ifadəsi vardı ki, xalqımızı elə bir duruma gətiriblər ki, özünə elə yadlaşdırıblar ki, xalqımızın indiki durumu ilə nəinki milli dövlət yaratmaq olar, heç 5 addım yol getmək belə çətindir. Nə yazıqlar ki? Ona görə, o düşündü, ocaqlaşma yolu ki, deyirəm, indi onu mən aydana gətirəcəm, ocaqlaşma, düşündük, daşındıq, ocaqlaşma yolu tutduq. Ocaqlaşma yolu nə vaxt bu xalqın içində oturacaq, ya da insanlığın içində oturacaq, bundan asılı olmayaraq onun gəldiyi sonuç budur ki, bu yol yeganə doğru yoldu, tək yoldu. İndi ocaqlaşma nə idi bunun istəyi? Bunun əsasən Asif Atanın başlıca istəyi, belə deyək ki, insanlaşma çağırışın üzərində qurulub. İnsanlaşma, türkləşmə bizdə, millətləşmə deyək də, türkləşmə, şərqləşmə, bəşərləşmə. Belə bir dörd, belə deyək, bir ideya xətti üzərində bir sistem oluşturdu. Və bu, bunun bu, istəklərinin gerçəkləşməsi üçün düşünürdü ki, o Ocaq adlı bir qurum yaramalı və bu qurum prinsiplərdən oluşur, ideyalardan oluşur. Yəni, ideyasız qurum olmuş, söz yox. Bu ideyalarda onda yeni inamın elə bil ki, təməl prinsipləri ilə formalaşmağa başladı. Yeni inamı düşünmüşdü, yeni inam gərəkdi. Nəyə görə yeni inam gərəkdi? Asıl da açıq deyək, yəni, çünki elə zaman-zaman insanlarımız buna necə baxır, necə baxmalıdır, düşünmək gərəkdi. Qəbul elədi, eləmədi, məsələ onda deyil, məsələ düşünməkdədir. Çünki insan özündən ayrılıb, fark, özündən ayrılıb, insan özünə dönə bilmir, özünü dərk eləyə bilmir, özünü dərk prosesi yoxdur. Ona görə də bu deyilməlidir. Yəni, Asif Atadan öncəkilərin yanlışları Asif Atada davam eləyə bilməzdi. Hər bir sonrakı yenilik özündən sonra öncəkinin təbii ki, yanlışlarını görür, göstərir. Bu da qaçılmazdır. Və Asif Ataya görə dinləri nəyə görə qəbul edəndə? Asif Ata deyir ki, dinlər insanı özündən uzaqlaşdırdı. Necə uzaqlaşdırdı? Təbii ki, Asif Atanın özünün mütləq adlı belə deyək, bir çağırışı var, içsəsi var, yazısı var. Və Asif Ata Allah məzmununu, anlamını qəbul edir. Allah obrazlarını qəbul eləmir. Məsələn, deyir ki, əslində Allah mütləq axtarışından yaranıb. Yəni, bir var hadisələr, bir var bizim gördüklərimiz, ötəri, keçici, sonlu, qeyri-kamil görsənişlər. Bir var bunun ötəsində olan mahiyyəti. Bu görüşü üzr istəyirəm. Fəlsəfi kateqoriyalara, şeylərə bölsək, dini inanclar baxımından deistlikdirmi? Yəni, yaradanı qəbul edir, amma deyək ki, din şəklində deyil. Deyil, deistlik də deyil. Deistlikdə bilirsiniz ki, vasitə yoxdur, vasitəçi yoxdur. Məsələn, qurum yoxdur konkret. Masifata da var. Ocaq adlı qurumu var, ocaq adlı vasitəsi var və özünün dünya baxış yaradıcısı olaraq özünün bir öyrətmənliyi var, özünün bir mürşütlüyü var da, əski sözlərlə desək, bax, belə. Ona görə də deistlik deyil. Və bunun əslində baxışında Allah anlamını deizm kimi qəbul eləmir ki, nəsə bir yaradıcı qüvvə var, elə qəbul etmir. Asif Ataya görə dünyanın yaradıcısı yoxdur. Dünyanın daxili qüdrəti var, məzmunu var, mənası var, yaradıcısı yoxdur. Yəni, hansı qanunlarla idarə olunur? Yəni, fiziki qanunlarla yaranıb dünya, ya necə qanunlar, necə olub? Məsəl üçün, mən kiçik bir şey deyim. Deyək ki, bu
xırda böcəklər, arılarda olan daxili nizam, intizam kim yaradıb bunları? Yəni, necə olur onda, məsələn, Asif Atanın o mütləqə inam anlayışından deyək ki, o dünyanın nizamı var da, belə harmoniyası var. Bunlar hardan yaranıb? Yəni? Asif Ataya görə... Vulkan mı oldu, yarandı? Necə oldu? Yəni, bax, bu dünyanın bir harmoniyası var. Yağış yağır, gün qurudur, Ramiz Rövşən demişkən. Yağış yağdı, buxarlanma getdi buluda, sonra təkrar yenə də yağışa çevrilir. Bax, bu ardıcılıq var da, bu dünya nizamında var. Bunu ümumiyyətlə yaradan nə var? Bu necə oldu? Təbiət mi yaratdı? Asvataya görə dünya sonradan yaranmayıb. Məsələn, düzdür. Hətta bir çox bilginlər artıq bilirsiniz ki, böyük partlayışlar bilgisini ortaya gətiriblər və kainatın böyük partlayışlardan oluşduğunu dünyaya gətiriblər. Mən bilmirəm, bu bir nəzəri bilikdir da, nəzəriyyədir bu. Yəni, bu əsaslandırılmış bir gerçək bir bilim deyil. Mən bilmirəm ki, o partlayışlar doğrudan da o təsəvvürlər, o fərziyyələr kimi deyək, o nəzəri ifadələr kimi necə olub o partlayışlar belə deyək. Ancaq, ola bilər ki, olub. Deyək ki, olub. Ancaq bu partlayışlar niyə olub, eləmi? Nəyə o görə olub? Niyə o partlayış olub və o partlayışdan sonra başlayıb kainat yaranma və başlayıb genişlənməyə? Yəni, bizim planetimiz, yer planetimiz götürürlər deyək ki, 4,5 milyard il yaşını götürürlər də. Bu 4,5 milyard il bundan öncə bu planet yaranıb. Ancaq bu planet yaranıb. Bu, bütövlükdə kainatın yaşı 4,5 milyard deyil. Və biz necə deyə bilərik ki, bizim planetimiz haradasa yaranıb və bu planetdə yaranmış həyat tərzi, yaşayış filan oluşumlar öncə o 4,5 milyarddan öncə olmayıb. Yəni, demək çətindir, elədir mi? Ya, bizim planetimizin özündə biz bilmirik sivilizasiyalar hara qədər uzanır. Elə mi? Bizə elmə bəlli olan sivilizasiyalar var. Elmə bəlli olmayan sivilizasiyalar da var. Heç nə yox. Biz bilmirik ki, məsələn, bugün göydələnlər tikilib. Bilmirik 1 milyon il bundan öncə, ya 5 milyon il, 1 milyard il bundan öncə belə bir göydələnlər insanlar tikibmi? Bəlkə tikib. Yəni, bunlar bu bəlkələrdir. Yəni, elmin də axtarışlardır. Amma mühümən götürəndə, Asvata deyib ki, dünyanın olmayan vaxtı olmuyor. Yəni, yoxdan var yarana bilməz. Yoxluqdan var yarana bilməz. İndi dinlərin iddiasına görə öncə ilahi qüvvə olub, sonra ilahi qüvvə baxışla, özünün iradəsi ilə, necə deyərlər, hökmü ilə, əmri ilə kainatı oluşdurub. Asvata bunu qəbul eləmir və doğru saymır. Ki, hansısa bir ilahi qüvvə var, qıraqda, tamam müstəqil və o sonra yavaş-yavaş hökm eləyir, deyək ki, kainatın qalaktikalar sistemi yaranır, deyək ki, planetar sistemlər yaranır, filan yaranır, filan. Yəni, bunu doğru saymır. Aslında deyil, dünyanın olmayan vaxtı olmuyor və dünya ilə dünyanın mənası vəhdətdədir. Bu da bir nəzəriyyədir də, əslində onun da indi, subutu yoxdur. Belə deyək, belə deyək, yəni bu nəzəriyyə, əlbəttə bu bir nəzəriyyədir. İndi bu nəzəriyyənin, hər bir nəzəriyyənin özünün ortaya qoyduğu ideyalar var, faktlar var, düşüncə sistemi var, eləmi? Burada nə qalır? İnsanlara düşünürlər. İnsan, biz düşünürük. Nə dərəcədə ağıl işləyir? Bu ideyaya ağıl işləyir. Nə dərəcədə harada məhdudlaşa bilir? İndi hələ ki, belə götürək də. Məsələn, mənim üçün şəxsə, mənim üçün Asvatanın dediyi, mənim üçün daha məntiqidir, daha ağıla batandır. Niyə? Doğrudan da yoxdan var yaranmaz. Yoxluqdan var yaranmaz. Sübut, indi kvant fizikası filan inkişaf eləyir, elmin bir sıra sahələri inkişaf eləyir ki, sübut eləməyə çalışırlar ki, varlıq boşluqdan yaranır. Boşluqdan yaranır. Bu, yəni, nəyə görə? Tutalım ki, hər hansı bir şey, bu, bura boşluqdur və bu boşluqda o yaranır. Bu boşluqda nə bilim, hava var, nə bilim, nə var, daha nə var? Bilirsiniz, bunlar boşluq deyil, yoxluq deyil. Bizim İndi təsəvvürümüzdəki kimi, məsələn, deyək ki, burada bir boşluq var, biz bunu boşluq kimi yaralıq, halbuki burada hava var da, elədir mi? Ya məsələn, kainatın özünün bütövlükdə sferası. Bunu deyək ki, kimsə deyə bilər ki, bu bir boşluq olub, filan olub, burada yaranıb, nə edib? Yəni, bunlar boşluqdur mu, deyil mi? Ya bunlar yaranıb mı? Yarana bilər sonradan, ancaq bunun öncəsi olmayıb mı? Əzəli olmayıb mı? Olmayıb. Ona görə, fəlsəfədə də, baxışlarda, dünya baxışlarda da bir əzəlilik ideyası ortaya çıxdı. Əzəli, əzəli nədir? Əvvəl olmayan. Bir tərəfdən əvvəli, əzəli var. Ancaq əzəli dinlərdə əsas nə götürür? İlahi qüvvə. İlahi qüvvə əzəlidir.
Onun əvvəli yoxdur, başlanışı yoxdur. Amma yerdə qalan nə varsa onun başlanışı var. Bunu belə demək olar. Məsələn, Asvatanın fəlsəfəsinə görə. Bir dünya var, bir də dünyadakılar var. Dünya əzəlidir. Dünyadakılar daim dəyişilir. Məsələn, bizim planetdə deyək ki, dağ uçur, yenisi əmələ gəlir, çay dayanır, yenisi, bulaq onu gibi. Doğuluş var, yaranış var. Və bu doğuluş, yaranış özü əbədi prosesdir. Əzəlidir və əbədi prosesdir. Bu baxımdan Asvatanın dünya baxışı dayanır, dünya yoxdan yaramıyor və dünyanın olmayan vaxtı olmuyor. Bunun, bu, üzr istəyirəm, yəni insanlar, heyvanlar, canlı aləm elə belə olub gələ-gələ gedib. Yəni o baxışa görə, Asvatan baxışına görə. İndi bunlar yəni, bu qədim insanlar, o neolit dövrü, nə bilim filan filan insanın inşaat mərhələləri, bütün bunlar yəni elə biz belə mi olmuşuq, belə mi gəlmişik? Bir kimcə deyə bilmərik onu. Yəni hər hansı bunun bir başlanğıc nöqtəsi olması lazım dedim yəni. Bizim biz deyə bilmərik ki, biçim necə olub? Bunu demək çətindir. Bunu heç bilim də deyə bilmir də. Ki biçim necə olub? İndiki bu biçim mi olub? Bir az yekəm olub, balacam olub, falan olub. Yəni deyə bilmərəm. Ancaq ağıl, şuur, deyək idrak, təfəkkür falan bunlar ki var insanda. Yəni bu insanın bizə bəlli olan təkamül nəzəriyyəsi zat ki əsaslandırmağa çalışır. Bizə bəlli olan sivilizasiyalardan deyək ki bu insan yarandı. Planetin özündə yarandı, özündən yarandı. Bu yarandı, yox yerdən yaranmadı axı. Yəni bu insan adlı bir belə deyək, insanın yaranması adlı bir yaranış belə mexanizmi var deyək, bir məzmunu var deyək, mənası var. Bu yox yerdən yaranmır. Deyək ki, məsələn, mənim öz düşüncəmə görə belə deyərdim onu ki. Deyək məsələn, tutalım ki, insanın yaranması üçün indi hal-hazırda təbiətin özündən özündə insanın yaranması üçün elə bir şərait yoxdur. Hər şeyə müdaxilə var da. Bəlkə doğrudan da bu elə bir dönəm olub ki, necə ki yumurta deyək də, yumurta adi məsələn müəyyən temperaturda çalxalanmana falan görsən içində cücə əmələ gəlir. Bəlkə bu bataqlıqlarda deyək məsələn, demirmi dinlərdə də deyir məsələn yağış yağdı, gün qızdırdı, bataqlıq içindən insan çıxdı. Bəlkə doğrudan da belə bir proses olub. Ancaq bu proses olub mu, necə olub falan, bunu demək doğrudan çətindir. Sadəcə təfəkkür onu deyir ki, sıfır nöqtəsindən başlanğıc yoxdur. Yəni Asvatanın fəlsəfə təfəkkürünün sıfır nöqtəsindən başlanğıc yoxdur. Bizə bəlli olan bilimin dediyi sivilizasiyada başlanğıc ola bilər. Ancaq bu sivilizasiyadan öncə də yenə sivilizasiyalar olur. Bax o sivilizasiyalar əzəlidir. Onlar əzəldir. Atanın dünya baxışı buna dayanır və başlıca olaraq bunun üzərində dayanıb nəyə vurğu edir Asvata? Əsasən nəyə? İnsan özündən ayrılıb. O insanın özünə qayıtması, insanın öz mahiyyətinə bərabər yaşaması çağırışları idi. Və bura qədər elm nə axtarırsa, eləmi? Ya məsələn sivilizasiyalar necə olubsa, bu olub. Bunu belə də ki, nə Asvatan nə bir qeyrisi mütləq dəqiqliyi ilə ortaya bir bilgi qoya bilməz. Soli bəy, bu məsələyə mən bir yöndən yanaşmaq istəyirəm, diqqətinizi cəhmətsin. Dediniz ki, Asvata o 4 mərhələ dedi, insan, millət, sonraki mərhələ şərqləşmə, bəşərləşmə. Burada məsəl üçün müasir siyasi ideologiyalara görə, siyasi baxışlara görə insan faktoru fərdiyyətçilikdir, liberallığa dayanırdı. Hər bir insanı fərd olaraq götürəndə millətçilik daha bir total ideyadır və şərqləşmə artıq biz necə deyim, bir növ lokallaşırıq və bəşərləşmə təkrar böyüyürük. Bu həm burada biraz mən antagonist şeylər görürəm özüm. Üzr istəyirəm mən sizə apparentlik eləmək istəyirəm ki seyircimizə daha bir dolğun məlumat çatdıraq. Elə də olmalıdır. Tamam, elə də olmalıdır. Yəni bax burada insanın fərd olaraq, yəni liberallığı mı müdafiə edir Asibata, ya total millət ideyasını mı və ya şərqçilik deyəndə nə başa düşülür və bəşərlik deyəndə bugün Asif Atanın dediyi bəşərlik bugünkü dünyadakı olan qloballaşmanın arasındadır.